Ya Allah, salam hörmətli izləyicilər, hardayıq? Qalada Xaşaxuna bağlarında. Əxi, 20 sot bağın olsun. Belə bir dənə baseynin olsun. Amin. Əlimi çəkəcəm sənin başına. Allah sayı yetirsin belə bir dənə bağ. Əsl sakit bir məhəllədir. Asfalta da olar 100-200 olar da, dəqiq onu baxmadıq. 300 olsun. Yolları qəşəng, geniş. Bax belə axı. Qala bilirsən ki, ikinci buzovunadır da. Yəni burada da yaşamağa dəyər. Nəm olmayan, qır olmayan, nə bilim su basmayan. Ruslan 100 metrlik quyusu da var ha. Bəli, qazı var, işığı var, suyu var. Axı belə bir dənə baseyni də var. Bir dənə içinin daşı qalıb da. Amma belə istifadə eləyirsən, suyu zadı hazırda olur. İstəsən mozaikasını zadı vur. Bu bizim geniş bisetkamız. Bisetkanı da götür. Dostlar, əsl dincənləsi evdir. Meyvə ağacları var, dekorativ ağaclarımız var. Vertolyot da. Hə, demək axı, çəkdin oranı, bu ağacları da götürdü axı. Gör. Demək orada bir dənə axı oranı götür, sanitar qovşağı, köməkçi Girişi otağı, var. İki girişi var. ehtiyat su çəni, hə, ən böyük özəlliyini yaxşı ki xatırladı. İki yerdən girişi var. İstəyən olsa buradan bölüb sata bilər. Bu gözəlliyi bölmək olar. Nə bilim, insandır da, görsə pulu çatmır, pula ehtiyacın var, böl yarısını sat. Buranı da götürək zəhmət olmasa. Hə, dostlar, maraqlı bir evdir valla. Burada manqalxanasına kimi də var idi. Əsl villa tipli, gözəl bir evdir. Əsl bağ evidir. Bağ evidir də, əsl bağ evidir. Hə, dostlar, deməli, əxi, burada nə idi bunun? Yay qış mətbəxdir, həmsi isti poldan ibarətdir. Hə, burada mətbəx xanası da var, bax Genişdir. belə. Hə, çox genişdir. Zal studiyası. Zal studiya şəklindədir. Sanuzel də var ha, addelini. Hə, addelin, hə, sanitar qovşağı da var. Yaxşı ki, xatırlatdıq. Göstərdik oranda. Demək, axı, evimiz 2 mərtəbədir. Bunun arxasında da yeri var. Əl üz yumağa yeri var. Hamısı puldur da. Ruslan Yəni. bir də birbaşa qaraj var ha maşın salmağa. Bəli, bəli. Qaraja da bir neçə maşınlıq yeri var. Aşağıda köməkçi otağı da var. Yuxarını göstərək sonra aşağıya keçərik. Elə aşağıya qarajdır, köməkçi otaqdır, heç ehtiyac da yoxdur. Ətrafı gözəl evlərdən ibarətdir. Əxi, hətta bura belə betondur. Orada da bisetka kimi, yəni həm açıq balkon kimi nəsə istifadə edir. Ana yolda düz bax buradır. Düz ana yolun yaxınlığıdır. Bəli, hər tərəfi də açıqlıqdır. Ağacdır, ana yolu. ekoloji tərəfdən çox sağlam bir ərazidir. Burada da əxi belə daxil olduqda belə elib qonaq otağı, elib 2 dənə də yataq otağı. Yəni onu qeyd eləyək ki, dostlar, bağ evidir də, əsl bağ evidir. İstəsəz hər 4 fəsildə yaşaya biləcəyiniz evdir. Yəni burada yaşamağa dəyər. Havası, suyu hamısı ideal. Kimə maraqlı olsa 313 min manat. 313 min manat. Kimə maraqlı olsa 050 798 98 99.